Salam millət. Yeni ilə sizə yeni bir gaming PC hazırlamışam və göstəricilər sizə deyim, sonra isə başlayaq yığmağa. Deməli, prosessor i5 14400F prosesordur. Biz burada plata istifadə eləmişik. B760 DDR4 platası, 4 RAM slotudur. Soyutma sistemi 14400F üçün Deepcool'un AG400 kuleridir. RAM olaraq DDR4 32 GB 3200 MHz Silicon Power'in RAM-ıdır. 1 TB-lıq SanDisk-in SSD-dən istifadə eləmişik. M.2 NVMe SSD-dir. Videokart RTX 5060, Zotac-ın RTX 5060 videokartıdır. 8 GB-lıq. Güc qaynağı olaraq Zalmanın 700 Wattlıq güc qaynağıdır, Zalman Deca Max. Case seçimi üçün biz yenə Zalmana müraciət eləmişik. Zalmanın belə akvarium tipli case'idir və bu sistem üzərində MSI-nin 300 Hz 0.5 MSD monitoru təklif olunur. Bu sistemin qiyməti isə cəmi 2350 manatdır. Sifarişlərinizi gözləyirik.